Salam dostlar, bugün sizlərə vlog formatında bir video təqdim edəcəm. Videomuzun mahiyyəti Ordubadda gediləcək yerlər haqqındadır. Əgər Ordubada getmişsinizsə, mütləq bu iki yeri ziyaret etməlisiniz. İlk öncə biz Yusif Məmmədəliyevin ev muzeyini görəcəyik. Yusif Məmmədəliyevin ev muzeyi Ordubada mərkəzində yerləşir. Və bilirik ki, Yusif Məmmədəliyev Azərbaycan elmində, xüsusən də neft kimya elmində çox mühüm ixtiralara sahib olan bir şəxsiyyətdir. Yusif Məmmədəliyev 31 dekabr 1905-ci ildə Ordubadda dünyaya gəlib və o Azərbaycan Sovet kimya alimi, eyni zamanda kimya elmləri doktoru, professor olmuşdur. 200-dən çox elm əsərin sahibidir. Həmçinin neft kimyasının əsasını qoymuş və müharibə dövründə isə yüksək oktanlı benzini ixtira etmişdir. Biz gördüyünüz kimi Yusif Məmmədəliyevin ev muzeyini ziyaret edir. Muzeyi ziyaret etmək təbii ki, ödənişsizdir. İstənilən vaxt gedib muzeyi ziyaret edə bilərsiniz. Ev gördüyünüz kimi iki mərtəbədən ibarətdir. Burada Yusif Məmmədəliyev öz ailəsi ilə uzun müddət yaşamışdır. Və evdə onun qədimdən olan şəkilləri, eyni zamanda istifadə etdiyi əşyalar, aksesuarlar və yaxud da suvenirlər hamısını görə bilərsiniz. Həmçinin burada Yusif Məmmədəliyevin özün çalışma odası da var. Burada onun çalışma masasında uzun müddət çox güman ki, bəzi elm əsərlərini və hətta ixtiralarını belə bəlkə bu çalışma masasının üzərində etmişdir. Həqiqətən də Yusif Məmmədəliyevin ev muzeyini gəzmək çox böyük qürur hissi və eyni zamanda motivasiya hissi verir insanlara. Ordubadda gəzilməsi lazım olan ikinci yer isə mənim fikrimcə Dübəndidir. Dübəndi də eyni zamanda Ordubad rayonunun düz mərkəzində yerləşir. Buram demək olar ki, biraz kiçik kafe tərzində bir yerdir. Son dövrlərdə çox məşhurdur. Bir çox digər rayonlardan və bölgələrdən insanlar orada gəlirlər, orada öz yaxınlarından, dostlarından çaylar içirlər və yaxud da sadəcə gəzməyə gəlirlər. Dübəndidə gördüyünüz kimi daha çox təbiətin qoynunda və fərqli aurası və dizaynı ilə insanları cəlb eləyir. Siz burada çay süfrəsi sifariş edə bilərsiniz və yaxud da Ordubada xas olan quru meyvələrlə olan şirniyyat süfrəsi sifariş edə bilərsiniz. Həqiqətən, məncə çox möhtəşəm bir yerdir. Mütləq getməlisiniz. Videonu izlədiyiniz üçün çox təşəkkür edirəm. Ümid edirəm ki, bir gün yolunuz Ordubada düşsə, bu iki yeri də ziyarət edərsiniz. Hələlik!